kimin vasitəçiliyindən asılı olmayaraq rəsmi Bakının mövqeyi dəyişməyəcək. Nə Minsk qrupu müzakirə mövzusu olacaq, nə də status. Azərbaycan bütün platformalarda danışıqlara hazırdır, yetər ki sülh olsun. Olacaq mı? Amerika Birləşmiş Ştatları bu məsələdə nə dərəcədə ədalətli vasitəçi ola bilər? Vaşinqtona etibar etmək olar mı? Əməkdaşımız Nərmin Nurəddin qızının süjetində New York müzakirələri və Vaşinqtonun vasitəçilik səylərindən sonraki proqnozları eşidəcəksiniz. İndi silahlar susub, nəfəslər dərilib, gözlər qarşıya dikilib. Ermənistanın sərhəddə yaratdığı gərginliyin ardınca bu dəfə Amerika Birləşmiş Ştatları Azərbaycan və Ermənistan arasında vasitəçilik etmək üçün qollarını çırmaladı. Birləşmiş Ştatların dövlət katibi Anthony Blinkenin təşəbbüsü ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Nyu-Yorkda bir araya gəldilər. Xarici İşlər Naziri Ceyhun Bayramov görüşü belə şərh etdi. Görüşdə əsas müzakirə mövzularından biri delimitasiya olunmamış dövlət sərhəddindəki qarşı durma və onun nəticələri idi. Biz bu barədə mövqelərimizi bildirdik. O cümlədən Brüssel formatında əldə olunmuş razılıqların ləngiməsinə diqqət çəkdik. Son vaxtlarda belə təşəbbüslə əsasən rəsmi Moskva və Brüssel çıxış edirdi. Birləşmiş Ştatların Qafqazdakı canfəşanlığı isə təkcə qarşıdakı seçkilərə və daxili auditoriyanın rəğbətini qazanmağa hesablanmayıb. Ukrayna savaşı başladıqdan sonra Qərb-Rusiya münasibətlərində bir strateji qırılma baş verdi və artıq Qərb Rusiyanın bütün nüfuz dairələrinə müdaxilə etmə yönündə siyasət yeritməyə başladı. O cümlədən də postsovet məkanında və indi biz görürük ki, Qərb konkret olaraq bizim bölgəyə də müdaxilə etmək istəyir və bu Azərbaycan-Ermənistan sülh prosesini tamamilə Rusiyanın öhdəsinə buraxmaq istəmir. Blinkenin təşəbbüsü ilə nazirlər ayın axırına kimi bir də görüşəcəklər. Belə görünür ki, sülh müqaviləsinin işlənməsi və gərginliyin aradan qaldırılması ilə bağlı Birləşmiş Ştatlar səylərini daha da artırmaq niyyətindədir. Amma Birləşmiş Ştatların sülhə nə qədər töhfə verəcəyi sual altındadır. Çünki Konqresin Nümayəndələr Palatasının spikeri Nancy Pelosi İrəvanda bir tərəfli bəyanatlar səsləndirir. Prezident Joe Biden isə Ermənistanın müstəqillik günü ilə bağlı Nikol Paşinyana ünvanladığı təbrik məktubunda Dağlıq Qarabağ xalqı sözlərini qeyd edir. Biz Dağlıq Qarabağ xalqı da daxil olmaqla münaqişənin sülh yolu ilə həllini təşviq etmək üçün sizinlə və qarşı tərəflə işləməyə davam edəcəyik, deyilir. Dağlıq Qarabağ xalqı ifadəsi müharibədən sonrakı gündəliyə uyğun deyil. Əslində, Vaşinqtonun bütün cəhdləri Cənubi Qafqaza qayıtmağa, təsir imkanlarını gücləndirməyə hesablanıb. Lakin yanlış ata oynadıqları da ortadadır. Dünya heç vaxt Qarabağ məsələsində ədalətli mövqe tutmayıb. O cümlədən də Amerika. Amma indi burada yeni yaranan situasiyada Azərbaycan özündən də çox şey asıldı. Mən düşünürəm ki, Azərbaycana bu qlobal güclərin rəqabəti sərf eləyir. Çünki qlobal güclər rəqabət aparanda və məsələ tamamilə bir nəfərin öhdəsində qalmayanda Azərbaycanın manevrlər aparması və öz maraqlarını təmin etməsi üçün daha yaxşı şərtlər yaranır. Anthony Blinken rəsmi Vaşinqtonun Cənubi Qafqazdakı aktivliyini artırmaq üçün bölgənin əsas oyunçuları ilə də dil tapmaq istəyir. Azərbaycan və Ermənistan münasibətlərinin normallaşdırılması Blinkenin Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə görüşündə də masada idi. Ola bilsin ki, hansısa bir məsələləri eyni zamanda Türkiyədə ABŞ-a çatdırdı. Onlar ki, ortalığı daxil təkcə Azərbaycan Ermənistan münasibətlərinin nizamlaması ilə yanaşı Türkiyə-Ermənistan münasibətləri var. Onlar da müəyyən mənada düşünürüm ki, bir bağlılıqdır. Azərbaycan-Ermənistan, Türkiyə-Ermənistan münasibətləri hamısı bir düyünə bağlıdır. BMT kürsüsündən isə Azərbaycana ən böyük dəstəyi haqlı mövqeyini yenə də Türkiyə nümayiş etdirdi. Prezident Ərdoğan Azərbaycanın daim yanındayıq deməklə bir çoxlarına mühüm mesaj verdi. Azərbaycanın işğal altındakı topraqlarını qurtarması, Güney Kafkasya'da kalıcı barışın ve istikrarın temini konusunda tarihi bir fırsat penceresi açılmıştır. Azerbaycanlı kardeşlerimizin haklarını ve geleceklerini inşa konusunda verdikleri mücadelede daima yanlarında olmayı sürdüreceğiz.